Herkəsə salam dostlar, hər birinizi xoş gördük. Bugün sizlə YESİM haqqında danışacağıq. YESİM nədir? YESİM yeni nəsil SIM texnologiyasıdır. Loru dildə desək, adət elədiyimiz, hamımızın işlətdiyimiz SIM kart, SIM nömrə haqqında danışacağıq. Sadəcə bunun ondan YESİM'in adi öyrəşdiyimiz SIM kartdan fərqi ondan ibarətdir ki, YESİM'də SIM kartın fiziki varlığı mövcud deyil. Yoxdur. Yəni SIM kartın özü yoxdur, amma nömrə var və biz onu işlədirik. Həmişəki qaydada artıq telefonda 2 nömrə yerinə 2 slota ehtiyac yoxdur. Nömrə yeri olmadan da nömrəni alırıq, QR kod vasitəsilə telefona bağlayırıq və işlədirik. İndi bugün mən də ilk dəfə olaraq sizinlə birlikdə bu nömrəni onlayn olaraq alacağım. Deyirlər, pulsuz almaq olur onlayn formada. Sizlə birlikdə mən də onu burada sınaqdan keçirmiş olacağım. Başlayaq görək, bu necə olur? Yoxlayaq. Deməli, daxil oluruq browsera. Oradan keçid edirik Maxell'in səhifəsinə, saytına. Buradan YESİM'i tapırıq. Daxil oluruq YESİM'ə. Deməli dostlar, burada istədiyiniz nömrəni də axtarışa verib tapa bilərsiniz. Əgər nömrə boşdursa, nömrə mövcudsa, həmin istədiyiniz nömrəni də ala bilərsiniz və burada satışda olan başqa nömrələrdən də birini seçə bilərsiniz. Biz indi nömrələrdən birini seçək, test eləyirik, test üçün yoxlayırıq. Deyək ki, olsun birinci nömrə. Nömrəmizi seçdik. Qəbul eləyirik. Razılaşırıq. Mobil cihazımızı seçirik. Hansı telefonu işlədirsinizsə onu sizdən soruşur. Seçirsiniz. Cari nömrəmizi, hal-hazırda işlətdiyimiz nömrəni burada qeyd edirik. Vəsiqəmizin seriya nömrəsini bu xanaya əlavə edirik. Doldururuq. Sonra fin kod. PIN kodumuzu yazırıq, şərtlərlə razılaşırıq. Mən robot deyiləm. Doğrulayırıq, davam et düyməsinə klik edirik. Deməli, bizdə burada 2 seçim verir. Mağazada aktivləşdirmək və yaxud da üst tanıma vasitəsilə biz üst tanıma vasitəsini seçəcəyik, çünki mağazına getmək istəmirik. Evdən rahat şəkildə alıb işlətmək istəyirik nömrəni. Üst tanımaya sıxırıq. Kameraya icazə veririk, aktivləşsin. Sonra isə, deməli, burada başla düyməsinə basırıq. Gülümsə deyir, bizə gülürük. Göz qırpırıq. Və gözləyirik. Gözləyə sorğu yerinə yetirilsin. Şəxsiyyətimiz təsdiqlənsin. Baxaq görək növbəti. Etaplarda bizdən nə istəyəcək? Mən də sizlə birlikdə ilk dəfədir bunu test edirəm. Ona görə mənim üçün də sürprizdir. Sonra bizə belə demək, tarif planları verir. Burada hər cür, hər qiymətə tariflər mövcuddur. İstəyinizə uyğun tarifin birini seçirsiniz. Tutaq ki, 5 manatlıq seçirik. Sonra aşağı düşüb Davam et düyməsinə sıxırsınız. İndi mən davam et sıxmayacağım, keçid eləməyəcəm. Çünki yoxladım, işləmədi. Yəqin ki, saytda nəsə bir nasazlıq var. Tezliklə ümid edirəm ki, onu aradan qaldıracaqlar. Yəni, çox güman ki, qaldıracaqlar. Ona görə mən keçid eləmirəm. Bura qədər izah elədim.
Davam et düyməsini sıxdıqdan sonra isə sizə QR kod verir. Deməli, tariflərdən birini seçirik. Sonra davam et düyməsini sıxırıq. Davam et düyməsini sıxdıqdan sonra sizə QR kod verir. Həmin QR kodu telefonunuzun kamerasına oxutdurursunuz və nömrə aktivləşmiş olur. Avtomatik telefonunuza bağlı yeni bir aldığınız nömrə olur, amma fiziki cəhətdən nömrə özü yəni olmur. Amma nömrəniz olur, işlədirsiniz. Bu qədər dostlar. Hər birinizə minnətdaram. Çox sağ olun. Vaxtınızı ayırdınız. Baxdınız. Təşəkkür edirəm hər birinizə. Ümid edirəm ki, bir məlumat tərəfdən bir xeyrim dəymiş oldu. Özünüzdə müqayyət olun. Sağ olun. Abunə olmağı və bəyənməyi unutmayın. Sağ olun dostlar.